Yazıram bir kadın aklımda bu gömlü sözleri. O kadın ki həsrətdə intizardadır gözləri. Ta uşaqlıq həyatından sevirdi bir oğlanı. Oğlan da sevib onu, boş keçib ömrün hər anı. Oğlanın ata-anası başqa arzu niyyətdə. Əsas da ana yaşayırmış belə bir vəziyyətdə. Yəni oğlanın anası öz bacısı qızı üçün düşünüb oğlu üçün alıb eləsin toy deyib. Oğlansa sevdiyi o qızı ilə qurdu ailəsin. Sevginin üstünə həsrət amma saldı kölgəsin. Düzdü an gəldi oldu onların övlad payı. Övlad adlı pay xudadandı yox bu payın payı. Bir neçə müddət ötür ömrün xoş çağında. Sarı yarpaqlar olur xəzan sevgi bağında. Oğlanın anası razı deyildi bu evliliyə. Onun uzbatından gülən üzə qəm düşdü niyə. Ana öz gəlini ilə razılaşa bilmirdi. Nəvənin sevinci ilə hətta üzü gülmürdü. Gəlin çox hayalı, çox təmiz ürəkli qadın idi. Saf arzulu niyyətli, xoş diləkli qadın idi. Dözərdi qaynananın yaratdığı soyuqluğa. Canla başdan gedərdi hər buyurduğu buyruğa. Oğlan da bilirdi ki, anası istəmir gəlini. Anadır deyə şirin eyləyirdi hər vaxt dilini. Kasıbçılıq həyatı çox sıxırdı oğlanı. Düşünüb fikirləşib bu cür verdi fərmanı. Qərara gəldi ki, qürbətdə özünə iş qursun. Öz ailəsi üçün əlbəttə özünə iş qursun. Yarı çox inad elədi, getmə deyə yalvardı. Çox məsləhət verərək çıxış yolunu axtardı. Oğlansa öz qərarının üstündə durdu yenə. Dedi öz işimi qurub dönüb qayıdacam vətənə. Yarıyla, övladıyla, ata-anayla sağollaşıb Allaha əmanət olun deyərək halallaşıb. Yola düşdü, iş üçün çıxaraq qürbətə getdi. Qısa bir zaman içində öz istədiyinə yetdi. İş tapdı, pul qazandı, düzəltdi öz imkanını. Evə pul göndərib, yaşatdı ailə ünvanını. Ay keçdi, il dolandı, öpdü xeyli bir müddə. Yar fikirləşirdi ki, bitəcək bu acı həsrət. Özərək səvredirdi qaynananın təhqirinə. Düşünürdü bir gün hər şey düşəcək öz yerinə. Oğlansa illər öpdü, qayıtmadı ünvanına. Əksinə sığındı qürbətdə özgə yar yanına. Yəni qürbətdə ikən ailə qurdu özgə ilə. Yaşadı öz həyatın fırıldaqla hilə ilə. Bax gəldi həmən özgə qadından övladı oldu. Həyatın oğlan üçün tamam başqa dadı oldu. Unutdu ailəsini yaşadı həyat marağında. Öz doğma yoldaşı çox qaldı həyat sınavında. Dözməyib qaynanadan acı təhqirlərə bir gün. Gəldi öz ata ocağına sakit həyat yaşamaq üçün. Səbr etdi, gözlədi ki, geri dönüb oğlan gələcək. Yaşlı gözlər silinib, qəmli yanaqlar güləcək. Heyib olsun ki, ümidlər apardı boş illəri. 11 il hədər ötürdü ayları həm əsilləri. 11 il çağ ərzində ona çox elçilər gəldi. O isə oğlanın əsrəti ilə qəlbin dərdi. Eşidəndə ki, oğlan orada qurubdur ailə. Ağladı gecə gündüz, canında qalmadı qüvvə. Yenə də zamanla razılaşdı qəlbi hər şeyə. Heç zaman düşmədi təkrar ərə getmək istəyə. Yoldaşına nifrət etməyi bacarmadı bu qadın. Öz ata ocağında tək böyüdürdü övladın. Çox çətinliklərə tab gətirdi gözlü əzaba. Səbirlə gözlədi oğlan gələcək bugün sabah. Düşünürdü təkrar yaşanar köhnə həyat yenə. Və nəhayət ki döndü qayıtdı oğlan vətənə. Xoş xəbər sevindirdi qadının kövrə yürəyim. Şükür ki qovuşduq deyə etdi arzu diləyim. Oğlan öz ünvanında öpdü keçdi bir neçə gün. Gəldi öz yar gülə evladım görmək üçün. Yarıyla soyuq münasib.
münasibətdə saxladı təmasın. Amma ki öpdü qucaqladı bərk-bərk gül balasın. Sonra sakitçilikdə yar ilə söhbəti nələdi. Səni incitdiyim üçün məni bağışla dedi. Şeytana aldandım mən orada qurdum ailə. Köməkli yedim sənə çətinlik olmaz heçnə. Bulum imkanım var hər cür şəraitim vardı. Yaşamaq üçün nə qədər pul vəsaitim vardı. Öz işimi orada qurmuşam deyə mən getməliyəm. Oradakı ailəm üçün də köməkli yetməliyəm. Bu sözləri eşidən yar necə göz yaşı tökdü. Yazıq ahnarə çəkib ağladı boynum bükdü. Dedi mən gör neçə illərdir gözləyirəm səni. Sevgimi ucuzlaşdırıb bilirsən adı məni. Səni bu dəyişdirib gör dəyişmirsən nə qədər. O kasıb oğlandan yoxdur səndə zərrə əsər. O kasıb oğlanın sevgisi çox varlı idi. O sədaqətli idi, o çox eytibarlı idi. Üzrə o oğlansam, daxilindəsə özgəsəm. Get fikirləş gələsəm, dəqiq qərarə bəlkəsəm. Sənə var amma zərrə yoxdur quluba ehtiyacın. Övladın varlığımdır, odur mənim başda tacım. Neçə illərdir onu atasız qoydun getdin. Tamahına baş əyib nəfsinə uydun getdin. Atamın halal zəhməti ilə onu böyütmüşəm. Sənin də həsrətinlə nahaq ürəyimi çürütmüşəm. Adı hissləri ölüşəndən sonra oğlan getdi. Öz atasına, anasına bu haqda söhbət etdi. Dedi qızım böyüyüb bugün gedib gördüm onu. Bilmirəm necə olacaqdır axı bu işin sonu. Oğlanın anası dedi oğul ağlımı başlayıb. Qal burada bir müddət hazırlaş hürbət açıb. İşin orada, ailən orada, nə istəyirsən axı. Bu dəqiqə inan sənin paxıllığımı çəkir çox. Ana çox söz danışdı, gəlinini gözdən salsın. Oğlansa fikirləşirdi, görəsən necə olsun. Gizli-gizli gəlirdi, görürdü öz yarını yenə. Deyirdi səbr elə, biraz zaman gərəkdi mənə. Anam istəmir səni, çarəsiz halda qalmışam. Orada da ailəm var, günahkar özüm olmuşam. Nə qızımdan, nə də səndən ayrı qala bilmərəm. Bu qədər mən axı daş ürəkli ola bilmərəm. Səbr eylə, hər bir il ərzində gəlib sizi görəcəm. Bacardığım qədər öz atalıq borcumu verəcəm. Yar dedi, mən səni onsuz da sevmişəm sənsiz. O sən idin ki, gizli ailə qurmuşam mənsiz. Sənin əsrətin də xoşdur, dözərəm əsrətinə. Billəkə gətirmədim hələ sənin ləyaqətinə. Allahım şahiddir ki, sənə xəyanət etməmişəm. Şeytana uyub nəfsimin ayağına getməmişəm. Oğlan öpüb uzaqladı, öz yarını ağladı. Günahlar hamısı məndədir, dedi qəlbi dağladı. Uzun sözün qısası savollaşdı, yola düşdü. Verdiyi təsəllilər köhnə haldı, bərdişdi. İndi isə ey Azəri millətim düşünüb dərin. Bu qadın nə etməlidi, siz ona məsləhət verin. İndi isə ey Azəri millətim düşünüb dərin. Bu qadın nə etməlidi, siz ona məsləhət verin. Bu qadın nə etməlidi, siz ona məsləhət verin. Siz ona